Azərbaycanda yerləşən şəhər və rayonların adları, onun mənşəyi, sözün mənası, nə ilə bağlı olması sözsüz ki, bir sıra insanları maraqlandırır. Maraqlı insanlar araşdırır, axtarır, tapır, öyrənir ki, hansı bir rayonun və yaxud şəhərin adının mənası hardan gəlir, nə ilə bağlıdır, hansı tarixi faktlarla bağlıdır. Ancaq həvəsi olmayan müəyyən insanlar var ki, bunu araşdırmır. Biz bugün Azərbaycandakı şəhər və rayonların bəzilərinin adlarının kökünü, mənşəyini araşdırıb sizə təqdim edəcəyik. Şəhər və rayon adlarının maraqlı mənşəyi məsələsinə gəlin Mingəçevir şəhərindən başlayaq. Mərhum akademik Ziya Bünyadov Mingəçevir adını Babək üsyanını yatırtmaq üçün Azərbaycana göndərilmiş ərəb sərkərdəsi Mingəçevir Əl-Fərqaninin adı ilə bağlayır. Ehtimallardan biri də bu adın min, gəl, çevril ifadəsi ilə bağlı olmasıdır. O vaxt rayon gözəl olsa da, burada yaşamaq qorxuluydu. Gür və sərt axan Kürçayı tez-tez məcrasından çıxaraq böyük tələfatlar törədirdi. İfadə belə ortaya çıxıb, qayığa min, gəl, amma burada yaşama, çevril, get. Paytaxt Bakının adı ilə bağlı bir sıra fərziyyələr mövcuddur. Bu adın fars dilində olan Badi Kubə sözündən yaranması ehtimal olunur. Bad, külək, yel və kubi vurmaq, zərbə yetirmək sözləri ilə açıqlanır. Ümumilikdə, küləklər şəhər anlamını daşıyır. Digər bir iddiaya görə, Lak dilində olan və təpə mənasını daşıyan Bağqı sözü Bakı sözünün yaranmasında əsas rol oynayıb. Ərəb müəlliflərindən birinin dediyinə görə Xosrov Ənoşiravan yuxu görür və yuxuda belə bir əhvalat görür ki, atı ilə bir yerdə gəlir bir geniş bir düzən əraziyə, orada atı əyağınla qazır və həmin ərazidən xəzinə tapır. Və 569-cu ildə, yəni mənbə bu adı da verir və Xosrov Ənoşiravan gəlir bu ərazidə belə bir şəhər tikdirir, doğrudan da burada xəzinə tapır və şəhərin adını Qanzaq və yaxud Gənzə adı ilə xəzinə qoyur. Əslində, ən dəqiq tarix də budur, 569-cu ildir, yəni yazılı mənbələrin verdiyi ən qədim tarix budur. Sumqayıt sözünün yaranması ilə bağlı sadəcə bir əfsanəni diqqətinizə çatdıracağım. Uzaq illərdən gələn dəvə karvanı indiki Sumqayıt ərazisində susuzluqla üzləşir. Həmin karvanda Sum və Ceyran adlı iki gənc də olur. Sum, Ceyranın susuzluğuna dözə bilmədiyi üçün su axtarmağa başlayır. Sevgilisinin fəlakətlə qarşılaşacağını hiss eləyən Ceyran isə onun ardınca qışqırır. Sum, qayıt, Sum, qayıt. Beləliklə, Sumqayıt sözünün məhz bu əfsanədən ortaya çıxdığı ehtimal olunur. Naxçıvan sözünün meydana gəlməsini isə Yahudi tarixçisi Yosif Flavi Nuhun əfsanəsi ilə əlaqələndirir. Nuh peyğəmbər Allahın əmri ilə düzəltdiyi gəmidə öz ailəsi ona iman gətirənlər. Götürdüyü canlılarla birlikdə xilas olub və indiki Naxçıvan ərazisində məskən salıb. Naxçıvan sözündəki Nax, Nuh peyğəmbərin adı, Çi, Türk dillərində isim düzəldən şəkilçi, Van isə İran dillərində məskən yer bildirən sonluqdur, yəni Nuh peyğəmbərin məskəni anlamına gəlir. Lənkəran sözü isə farsça lənk, ləngimək, kəran isə yer məskən mənasını verir. Adın yaranmasına səbəb, yağışların çox olması səbəbindən bura gələnlərin ləngiməsidir. Ləngidən yer, ləngiyən yer anlamını daşıyır. Talışça isə leynə, len, qamış, kon, köən, evlər deməkdir. Beləliklə, lənkəran talış dilində qamış evlər mənasını verir. Deməli, salyan sözünün yaranması ilə də bağlı maraqlı yanaşmalar var. Coğrafi adlar kitabının müəllifi Nəbi Nəbiyev söylüyür ki, o vaxt Kür çayının Salyan rayonu ərazisindən keçən hissəsində
Deməli, insanlar həm çayı keçmək üçün, həm də yəni müəyyən yük daşımalar üçün bərələrdən, sallardan istifadə edirdilər. Yəni salyan sözü də elə buradan götürülübdür. Yəni salların yan aldığı, bərələrin yan aldığı məkan, salyan. Digər bir versiya isə ondan ibarətdir ki, dünyaca məşhur türkoloq Murad Acı söylüyor ki, o vaxt salyan ərazisində sal tayfaları yaşayıbdır. Türk mənşəli sal tayfaları. Yəni məkanın adı, rayonun adı sal tayfalarından götürülübdür. Süjet boyu bir sıra rayonların, şəhərlərin adlarının mənşəyini sizə çatdırmağa çalışdıq. Yəni vaxt imkan verdikcə. Siz isə özünüz digər rayonların və şəhərlərin adlarını araşdırıb tapa bilərsiniz və araşdırdığınız zaman da çox maraqlı nəticələr əldə edəcəksiniz.